Salam değerli izleyiciler, Aznews kanalına hoş geldiniz. Yeni bir video ile karşınızdayız. Kimdir rubrikamızda aktrisa Fidan Akhundova'nın hayatı ve yazıcı hakkında danışacağız. Kimdir rubrikamızın evvelki videolarına bakmak için Aznews kanalının playlistler sayısından Kimdir playlistine klikleyin. Son olarak videoya başlamazdan evvel kanalımıza yeni gelen izleyicilerden Aznews kanalına abone olarak bize destek olmalarını xahiş edirik. Hoş izlemeler. Fidan Akhundova 18 sentyabr 1977-ci ildə Bakıda dünyaya gelip. Ziyalı ailəsində doğulan Fidan xanım əslən Şabranlıdır. 44 yaşındadır. Qız bürcündəndir. Orta təhsilini Bakı şəhərinə Simir ayınında yerləşən 45 saylı məktəbdə alıb. 1994-cü ildə, yəni məzun olduqdan sonra 2 saylı tip kollecinə qəbul olunub. 1998-ci ilə qədər tip basisi kimi müxtəlif xəstəxanalarda çalışıb. Bir il isə əməliyyat blokunda cərrah köməkçisi olub. Fidan xanım orada işlədiyi müddətdə iki ölüm hadisəsi ilə qarşılaşıb. Həmin ölümləri hələ də yaddan çıxartmadığını söyləyir. Bu hadisələrdən sonra öz xahişi ilə xəstəxanadan ayrılıb. Uşaq vaxtlarından incisənətə maraq olan Fidan xanım 1998-ci ildə özünü aktrisa kimi sınamaq üçün teatrı üz tutur. Akademik Milli Dram Teatrında onun gözəl səsə və qabiliyyəti sahib olduğunu görürlər və beləcə teatrda işləməyə başlayır. Həmin il Azərbaycan Dövlət Mədəniyyət və İnkişaf Universitetinin Dram və Kino Aktorluğu Fakültəsinə qəbul olunur. 6 il Akademik Milli Dram Teatrında çalışan aktrisa onlarla tamaşada həm baş rollarda, həm də digər rollarda məharətlə çıxış edib. Teatrdakı fəaliyyəti ilə kifayətlənməyən aktrisa Azad Azərbaycan telekanalında yayımlanan səhər verilişində aparıcılıq etməyə başlayır. 2004-cü ildə həm teatr, həm də televiziya sayəsində ulduzu parlayan Fidan xanım teatr və televiziya arasında seçim etməli olur. O, televiziya sayəsini seçərək 6 il çalışdığı teatrdan ərizəsini yazıb uzaqlaşır. Daha sonra səhər verilişində aparıcılıq etməkdən yorulur və oradan da ayrılaraq bir müddət hər şeydən uzaqlaşır. Fidan Akhundova, Qız Qalası, Bəyaz Həyat, Yumurta, İstanbul Reisi və Naxox filmlərində rol alıb. İzləyicilərə daha çox seriallardan tanış olan aktrisa, Pərvanələrin Rəqsi, Ləkə, Bacanaqlar, Könül Yarası, Son Nəfəs adlı seriallarda baş rollarda çəkilib. O, 4 il Bacanaqlar serialında Mətanət obrazını canlandırıb. Fidan Akhundova bu yaxınlarda 8 il fasilədən sonra ARB telekanalında yayımlanan Oyuz adlı veriliş ilə ekranlara geri dönüb. Fidan Akhundova 2009-cu ildə ailə həyatı qurub. Həyat yoldaşı özündən 5 yaş böyükdür. Aktrisanın övladı yoxdur. Öz bacısı aktrisa və aparıcı Aydan Akhundovanın övladı kimi gördüyünü deyən Fidan xanım, əgər övladı olarsa onu Aydan xanımdan daha çox sevə bilməyəcəyini söyləyib. Əziz izləyicilər, videomuzu bəyəndinizsə bəyən düyməsinə basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Aznews kanalına abunə olaraq bildirişlər açmağı unutmayın. Gələcək videolarımızın hansı mövzu olmasını istəyirsinizsə, çay bölməsində öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Yeni videolarda görüşmək diləyilə, sağ olun.